ərazisinin böyüklüyünə, heyvanlarının sayına görə Qafqazda yeganə Şamaxı Safari Park. Park Pirqulu adlanan dağ meşə masivində yerləşir. Bu gözəlliyi görmək üçün Şamaxı dəmirçi lahıcı yoluyla xeyli məsafə qət etmək lazımdır. Amma hava dumanlıdırsa, işiniz bir qədər çətin olacaq. Parkın ümumi ərazisi 1200 hektardır. Bunun 830 hektarı beynəlxalq standartlara uyğun çəpərlənib. Latviya, Polşa, Slovakiya, Çexiya və Macaristandan Nəcib maral, Xallı maral, Altay maralı, Muflon, yəni dağ qoyunu, alpaka və lama kimi heyvanlar gətirilərək xüsusi mühafizə olunan əraziyə buraxılıb. Burada Safari Park arealı belə deyək, insanlarla heyvanların ünsiyyətdə belə ola biləcəyi areal var. Həmçinin vəhşi təbiət ərazisi var, kifayət qədər böyük və də vəhşi təbiət ərazisində əsas məqsəd nəsli kəsilməkdə olan heyvanların vəhşi formada artırılaraq Azərbaycanın digər ərazilərinə, qoruq və milli park ərazilərinə belə deyək, reintroduksiya edilməsidir. Artıq burada tam uyğunlaşma gedir. Hətta heyvanların sayında da artım müşahidə olunur. Və həm turizm baxımından, həm də heyvanların artırılması baxımından ideal məkandır. Park ərazisində xüsusi avtomobillərlə gəzinti etmək mümkündür. Yol boyu füsunkar təbiətə heyran qalmamaq olunur. Dörd ayaqlı dostlarımızsa sizi xüsusi şıltaqlıqla qarşılayacaq. Bura dəniz səviyyəsindən 2100 metr yüksəklikdə Safari Parkın ziyarət oluna bilən ən pik nöqtəsidir. Hansı ki, normal hava şəraitində buradan bütün parkın ərazisi, vəhşi təbiət arealı və Şamaxı İsmayıllı dağlıq landşaftını görmək mümkündür. Parkın açılışı 2017-ci ildə baş tutub. Lakin müxtəlif səbəblərdən park sabahdan ziyarətçi qəbuluna başlayır. Özü də ilk gün giriş üçün ödəniş tələb olunmayacaq. Bir nümayiş obyekti kimi turistlərin fəaliyyətlərinin genişlənməsində bir müsbət deməli addımdır. Turistlər yəni bu bölgədə, bu destinasiyada təbiətin deməli qorunan bu güşəsində öz vaxtlarını səmərə keçirə bilərlər. Qeyd edək ki, bugün safari turizmi ovçuluq və ya fotoovçuluq, balıq tutmaq, açıq məkanda heyvanları müşahidə etmək məqsədi ilə təşkil olunan turizm növü kimi məşhurdur. Ənənəvi safarilər heyvanları nəsli kəsilmək təhlükəsi ilə üz-üzə qoyduğu üçün son günlərdə təşkilatçılar ov məqsədli turlardan imtina edərək fotosafarilərə istiqamətləndilər. Səkinə Hacıyeva, Zaur Dadaşov, Xəbərlər.